Bərdədə kişiyə odlu silahdan atəş açılıb. Daxili İşlər Nazirliyindən Rentaza verilən məlumata görə, Bərdə rayon polis şöbəsinə iyunun 12-sində Kələntərli kəndində kənd sakini Şükürovun odlu silahdan açılmış atəşdən qol nahiyəsindən xəsarət alması barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində xuliqanlıq zəminində ov tüfəngindən açdığı atəşdə Şükürova xəsarət yetirməkdə şübhəli bilinən kənd sakini Lətifov müəyyən edilərək saxlanılıb. Ondan qanunsuz saxladığı iş markalı ov tüfəngi götürülüb. Araşdırma aparılır.